Allah hansı suala cavab verir? Allah hansı suala cavab verir? Valla qəlif sualdı. Yəqin ki... nə ma? Çox fikirləşmək lazımdır. Məncə bu suala belə birdən cavab vermək olmaz bu suala çox belə. Allah bütün suallara cavab verir. Çünki həyatında, в жизни всё, что случается, это всё знак Божий. И на любой вопрос мы можем найти ответ. Любой суала cavab verir. Любой deyən deyərsən? Qala bilmirəm. Allah haqqı bilmirəm. Allah bütün suallara cavab verir. Kim sualını? Nə? Harada? Bütün dünyadakı hər şey yaradan qüvvə. Yaradan yəni kimdir? Allah. Məncə yəni vermir o suallara. Onun yerinə katibəsi cavab verir. Məncə də heç bir sualın cavabını verir. Allah heç bir suala cavab vermir. Məncə də. Məncə də. Allah əstəğfurullah. Əstəğfurullah. Mən bu sual cavabdan imtihan edirəm. Yəqin atı sual, atı sual çətin o. Evet, все. Зачем вы люди? Аллах, ким, мэнзэ. Ким? Ким, да, по-любому. Гейри дэк барлыклар хансы суа, мэсэн, эфсан, див. Див хансы суала давап верир. Не билим, джин, див, гейри, тэбии барлыклар. Не, ким? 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 Эшитмэм шамандан жавап. Ама мэн билен жавап верир. Сізді ния? Ния? Это воображение, да? Heç bir suala cavab verə bilmir. Yəni, özü olar, yəni Allah. Bu suala mən belə deyək də, o sizin verdiyiniz şəkildə konkret cavab verə bilmərəm. Konkret cavab bundan ibarətdir ki, dinlər hesab edir ki, Allah hər şeyi bilir, ateist elə hesab edir ki, Allah heç nəyi bilmir. Allah nə insandır, nə əşyadır, nə heç bir şey deyil, ona görə heç bir suala cavab vermir. Suala verməkdə ehtiyacı yoxdur. Söz, söz, söz. Söz, söz, var söz. Salımız var, salımız. Hara qaçırsınız? Sal, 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 hara qaçırsınız? Salam, Eyk. Əleyk. Özü təqdim edirəm. Qurba. Bəyəxtə görəm hər rəhsə buralarda. Allah hansı suala cavab verir. Yaxşı, Allah hansı suala cavab verir, qaqa. Bir özü cavab verir elə. Qurbum Allaha, Allah böyükdür. O bizi yaradıb. Biz ona dua eləməliyik. Biz namaz qılmalıyıq, oruç tutmalıyıq. Zəkat, hər şey verməliyik də. Bir sözlə, hər şey verməliyik Allah. Yox, Allah hansı sualla cavab verir? Sən başa düşməlisin, mənim qardaşım. Allah hansı sualla cavab verir? O düzgün sual deyil axı əslində. Bu düzgün qurulmuş sual deyil. Məncə düzgün sual deyil. Hə, qardaş. Bir dənə mənə gözümün içinə bax, bir dənə. Qaqa, bir dənə yaxına gəl. Bir dənə yaxına gəl. Gözümün içinə bax mənim. Allah hansı sualla cavab verir? Valla, düzgün sual deyil elə bir. Nə deyəsən buna?